Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıdakı 50 qadın heykələ söküldü. Bakıda tanınmış İtaliyalı monumental heykəltaraş Lorenzo Quinn'in Təbiətin Gücü Force of Nature adlı yer kürəsini tutub saxlamağa çalışan qadın heykəlinin çılpaq təsvir olunması bir mənalı qarşılanmayıb. Günün xəbərləri Ajans Aza istinadla xəbər verir ki, Lüt qadın heykəli artıq sökülüb. Xatırladaq ki, Quinn'in heykəlləri Londonda, Qətərdə və ABŞ-da nümayiş olunub. Təbiətin Gücü adlı əsəri iki cür hazırlanıb. Paltarlı və paltarsız. Paltarsız versiya Bakıda nümayiş olunurdu.